Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev Lənkəran Regional Meşə Təsərrüfatı Mərkəzinin direktorunu vəzifəsindən azad edib. Nazirin müvafiq əmri ilə Füzuli Məmmədov vəzifəsindən azad olunub. Muxtar Babayevin digər əmri ilə Nazirliyin Ətraf Mühiti Mühafizəsi Departamentinin məkdaşı Səmədov Cəlayev Zöhrəboğlu Lənkəran Regional Meşə Təsərrüfatı Mərkəzinin direktor əvəzi təyin edilib. Qeyd edək ki, bir müddət əvvəl Lənkəran rayonunun Haftoni ərazisində Beta şirkətinə icarəyə verilmiş meşə fondu sahəsində ağacların kəsilməsi böyük səs-küyə səbəb olub. Beta şirkəti ilə Lənkəran Regional Meşə Təsərrüfatı Mərkəzi arasında meşə fondu torpağının açıq sahəsində bağ salınması məqsədi ilə bağlanmış müqavilənin icrası prosesində kənara çıxmalara yol verildiyi və ərazidə kolkosdan əlavə yaş ağacların da kəsildiyi aşkar edilib.